Salam, necəsən Aslıxan, mən Elina. Yazıram bu məktubu son dəfə yad edirəm. Dinlədim onların, üsyanım var bilirəm. Amma mən yalnızam, yalnızları dinləyəndə rahat edirəm. Oh, heç bilmirsən, mən burada nə çəkirəm bu yaşımda bir bilsən. Hər şey üstümə gəlir, o qədər əl uzadıb, dil uzadıb, üzdülər məni. Küsü bağladım, yox həyatın anlamı. Heç kim anlamır, heç kim anlamır. Yazıram səhərdən sənə, baxasan bir ehtimal. Nə olar direktə bax, nə olar direktə bax. Niyə? Bu sual cavabsızdır. Bildiyim tək yalan var, bu həyat yalansızdır. Öləcək bir kəs var, o kəs məncə mənəm. Bugün uçacam mən məktəbdə pəncərədən. Eli bağışla, bizi bağışla. Yol günahımızı yağan yağışla. Bizi bağışla, bizi bağışla. Burada xeyirlə şər çıxıb yarışa. Eli bağışla, bizi bağışla. Yol günahımızı yağan yağışla. Bizi bağışla, bizi bağışla. Burada xeyirlə şər çıxıb yarışa. Düşünürəm, olur əsəbim ki. Görəsən günah kimdədir, ölümün səbəbi kim? Hə? Baxdıqca o videoya qəzəbim deyil. Verib bu həkimlərə əlindəki sənəti kim? Hə? Susmuram, daha bərk qışqırıram səs olsun. Gələcəyi bulandırmaq insanlığa tərs onsuz. Uğursuz ailənin övladıdır deyən əmin müəllimə də bu təhsilə dərs olsun. Öncə bir adına söz, sonra da keç qana. Ya deyin, əl uzatmaq sıxarmı vicdana? Bu axı biz deyilik, bu bizə yaraşmaz. İntihar çıxış deyil, hər şeyə əlac var. Əslində intihar yox, elə onu siz öldürdünüz. O qədər kör oldunuz ki, vaxtında görmürdünüz. Cəmi 14 yaş, o hələ uşaqdır gör. İndi o uşağı pəncərədən uçan da görün. Eli bağışla, bizi bağışla. Yol günahımızı yağan yağışla. Bizi bağışla, bizi bağışla. Burada xeyirlə şər çıxıb yarışa. Eli bağışla, bizi bağışla. Yol günahımızı yağan yağışla. Bizi bağışla, bizi bağışla. Burada xeyirlə şər çıxıb yarışa. Biz indi gecikmişik, artıq çox keçdi. O geri gəlmək üçün elə bir yol keçmir. Ağrısı çox keçmir, onu da unuduruq. Nə qədər Elinalar az sonra unudulub. Gecikirik, dələsin gecikirik. Bu həyat belədir, yoxsuq ortası heç kimin. Uşaqlar gələcəyimiz, qoruyaq onları. Ki gedən də məktəbə açıq olsun yolları. Amma gecikib, valideyn qayğı üçün gecikib. Təhsilə müəllim, ağrıya dərman üçün. Həkim gecikib, gecikib, amma gecikib, amma gecikib, amma gecikib. Mən də gecikmişəm, bəlkə də bu mahnını yazmaq üçün seçilmişəm. Direktdə məktubla, say seç nə qədər. Mən onu oxuyanda o uçmuşdu pəncərədən. Eli bağışla, bizi bağışla. Yol günahımızı yağan yağışla. Bizi bağışla, bizi bağışla. Burada xeyirlə şər çıxıb yarışa. Eli bağışla, bizi bağışla. Yol günahımızı yağan yağışla. Bizi bağışla, bizi bağışla. Burada xeyirlə şər çıxıb yarışa. Bağışla, məni bağışla, yox günahımı yağan yağışla, eli bağışla, nə olar bağışla, burada xeyirlə şər çıxıb yarışa.